Ermənistan Müdafiə Nazirliyi itkilərlə bağlı məlumatları açıqlamağa başlayıb. Ermənilər ilkin olaraq iki yüksək rütbəli hərbiçilərinin ölümü haqqında məlumat yayıblar. Bu barədə Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Şuşan Stepanyan açıqlama verib. Stepanyanın Facebook səhifəsində verdiyi məlumata görə Mayor Qaruş Ambartsumyan və Kapitan Sos Elbakyan Ermənistan-Azərbaycan sərhədinin şimal-şərq hissəsində atışma nəticəsində ölümcül yaralanaraq həlak olub. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyinin rəsmi məlumatına görə düşmənin aktiv fəaliyyətinin qarşısının alınması məqsədi ilə görülən cəza tədbirləri nəticəsində ona məxsus müxtəlif təyinatlı hərbi texnika, döyüş vasitələri, komanda məntəqəsi, müdafiəsinin dərinliyindəki ehtiyatlar və canlı qüvvəsi məhv edilib.